Dedik yaxşı, o zaman bu gün nə olacaq? Necə olacaq? Kim? Və budur nəticəsi. Gəlin, baxın və sonra deyin ki, görməmişik. Gəlin, baxın və bilin ki, maskarad elə bundan sonra başlayır. Diqqət ekranlara, səs vermənin nəticəsi hamızı şoka salacaq. Baxın, görün, qalan iştirakçılar kimə qarşı çıxıblar? Kəmalə Piriyeva. Ona qarşı yox. Ayan Babakişiyeva. Heç ona qarşı da yox. Ramal İsrafilo. Yox. Aysun İsmailova deyəcəksiniz, onda da deyəcəm, yox. Aysuna qarşı səs yoxdur. Fikirləşir ki, Niyam Səlami ola bilər də, yox. Dünənki günə gələr, kimsə indi qısasını almalıdır axı. Aksiyonu indi fikirləşirəm ki, qısasını alacaqdır, yox. Suna Qasımoğlu düşündüz, o da yox. Fikirləşdim ki, bəlkə hardasa, hardasa Məcid ola bilər ki, onu da belə sən deyən şəkli çox səslənmədi. Namiq Fərhadoğlu ehtimalı yüksək idi, amma o da yox. Ramal İsrafilovadan çəkildi, sən deyən bir ciddi bir şey deyil, Ramal. Qalan üç şəkili var, hərəyə qarşı bir şəkil idisə, bu insana qarşı üç şəkil çıxdı. Mən inanmıram ki, bu insan qruplaşmada var. Ona görə ki, qruplaşma abu havası, o türkləri, kokusu gəlmiyor. Burada bir başqa məsələ var. Elə deyil, Alə. Heç bu qruplaşma mühdü də yoxdur burada. Necə oldu ki, bu belə elədi, oldu və belə elədiniz? Amma qalan hər üç şəkildə yalnız bin nəfərin adı var, siması var, görkəmi var. Bu da Fatma Mahmudova. İştirakçılar bilirdilər ki, Fatma Mahmudova artıq səs vermədə iştirak edib. Çıxıb, yenə də öz müdafiəsini, belə deyim, güclü qurmadı. Açıq deyim, səs istəmədi də. Sadəcə təşəkkür etdi, minnətdarlıq bildirdi. Hətta bir növ Fatma Mahmudova, yaşına görə demirəm, təcrübəsinə görə böyülü ilədi. Dedi ki, mən topladım, həmən dəqiqə, digər hadisələr var, mən heç kimi çıxadmıram. Bəs necə oldu iştirakçılar yenə də onun adını çəkdi? O qədərmi burada yer tutan bir insandır Fatma Mahmudova? Özündən soruşaq yoxsa yox? Alqışlarınızda Fatma xanım Mahmudova, dəvət edirəm sizi bura. Fatma xanım, düzünü deyim ki, ikinci dəfə bir maşın ərzində bura çıxıb səs toplamaq şansı çox azdır. Düzdür, var idi elə bir insanlar. Mən bildiyimə görə yadımdadır ki, əziz dostumuz vaxtı ikən Hüseyin Dəriya çıxmışdı, bir neçə dəfə səs topladı. Jurnalist Vüqar Vüqarlı çıxdı, neçə dəfə səs topladı. Yəni, digər insanlar da var idi. Amma orada konkret mübarizə və belə deyim də, konkret addımlar filan o var idi. Bu dəqiqə mən sizdən o mübariz hisslərimi deyim. Haradasa kifayət qədər, əlbəttə, bu maşın şovu, inanın mənə ki, əziz tamaşaçılar, çox gərgin bir layihədir. İnsanlar valla yorulurlar. Dünən Akşın Fatih neçə dəfə dəfələrlə dedi ki, mən artıq çox yığılmışam, çox əsəbiydim. Mən bugün istəyirəm ki, sizin bir dəqiqəli müraciətinizdə elə bir söz, nə deyim, özünüz danışın. Fatma Mahmudova, bu şovda qalacaqsa məhz bu nitqindən sonra, diqqət ekranlara. Yenə də mən bütün bura gələn dostlarımı, tamaşaçıları ürəkdən salamlayıram. Və keçən dəfə də qeyd elədim ki, mənim ümumiyyətcə heç nədə gözüm yoxdur. Bunu bilin. Və fürsətdən istifadə edib, mən bütün Azərbaycan xalqını salamlayıram.
Çox dəyərli tamaşaçılarımı, məni sevən, əzizləyən tamaşaçılarımı salamlayıram. Mən çox xoşbəxtəm ki, mən azərbaycanlıyam. Mən çox xoşbəxt bir aktrisiyam, bir sənətçiyəm ki, Ulu Öndərin imzası ilə mən bu adı daşıyıram. Bu mənim üçün ən böyük şərəfdir. Mən xoşbəxtəm ki, mənim bu cür dövlətim var. İlham Əliyev cənabları ki, mənim böyük bir şəxsiyyətli prezidentim var. Mehriban xanım Əliyeva kimi mənim vitsiya prezidentim var. Mən buradan üzümü tutub dünya azərbaycanlılarını, dəyərli, imkanlı oğlanlarımızı salamlayıram və nəsə deyirdim. Yox, deyəcəm. Və mən bir neçə gün öncə, bundan öncə çox sevinmişəm. Çünki Qarabağ futbol komandası qalib gəlib. Mən elə bilirəm ki, mən 10 dənə, 20 dənə, 100 dənə belə maşın udmuşam. Bəli, hər kəs bura çıxır ki, qalib olsun. Mən Qurbanovu burdan salamlayıram. Qalib gəlmişsən, onu öpürəm, bağrıma basıram. Və sizdən səs istəmirəm, versəniz də sağ olun mənə səs, verməsəniz də. Amma bir şey var, Murad müəllim, mən bura gələndə Kəbləyə mənə 5 manat pul verib. Deyib, əgər sən o maşını udub gəlməsən, Murad müəllimlə 5 manatı al, qayd evə. O zaman yaxınlaşı başlı, mən bu dəqiqə 5 manatım yoxdur üstümdə. Fatma Mahmudova etirazlı bir çıxışı ilə.